بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد Bugün qardaşlar hamınızın bildiyiniz hədisi oxuyarkən bu hədisdə gələn məsələnin əcaib bir faydası olduğunu anladım daha doğrusu Sizinlə onu paylaşmaq qərarına gəldim. Sizin özünüzü də dəhşətə gətirəcək bir haldır. Ramazanın axırıncı 10 günü bilirik ki, Qədir gecəsi var bu gecədə. Ramazanın axırıncı 10 gündə nə var? Qədir gecəsi var. Qədir gecəsi Qədir surəsində gəldiyi kimi Allah Azze və Cəllə buyurur ki, Leylətul qadri xayrun min əlfi şəhər. Qədir gecəsi neçə aydan daha xeyirlidir? Min aydan. Diqqətlə fikir verin bizə, bərabər hesab kitab eləyək. Min aydan xeyirlidir bir gecə. Bir ayda, qardaşlar, neçə gün olur? 30 gün olur. Bir ayda 30 gün olur. 30 günü vurgunə minə. Yəni, min ayda neçə gün olur? 30 min. 30 min, elə deyil. 30 min gecəyə əvəzdir. 30 min gecə əvəzdir bir gecə. Sahih Buxarıda və Müslimdə hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim 100 dəfə fikir verin. Hesab kitab məsələsində fikir verin. Kim 100 dəfə la ilahə illallah vahdəhu la şərikə lə Ləhul mülkü və ləhul hamdu və hu alə kulli şeyin qadir zikrini eləyərsə 100 dəfə 10 qul azad etmiş kimi savab qazanır. Fikir versiniz mi? 10 qul azad etmiş kimi savab qazanırsan. Yəni oturdun Lə iləhə illallah vəhdəhu lə şərikə lə ləhul mülkü və ləhul hamdu və hu alə kulli şeyin qadir zikrini 100 dəfə dedinsə 10 qul azad etmiş kimi savab qazanırsan. 10 qul. Başa düşürsün, qardaşlar. Başqa bir hədisdə gəlir, Buxarədə, Müslimdə Peyğəmbər s.ə.v. buyurur ki, kim bir qul azad eləyərsə, o azad etdiyi qulun hər üzvünə sənin bir üzvünü Allah cəhənnəmdən qoruyar. Yəni, bir qul azad etdinsə, o qulun sayəsində Allah da səni cəhənnəmdən azad eləyər. Bir qul azad etsən, Allah səni cəhənnəmdən azad eləyər. 10 qul azad etsən, neçə dəfə azad eləyər? 10 dəfə Allah səni cəhənnəmdən azad eləyər. Təsəvvür edin, qardaşlar. Kim Lə iləhə illallah vəhdəhu lə şərikə lə ləhul mülkü və ləhul hamdu və hu alə kulli şeyin qadir zikrini, qadr gecəsi eləyərsə, qadr gecəsi 100 dəfəni eləyərsə, 10 qul azad etmiş olur. 10 qul azad etmiş. Və on həmən gecədə 10 qulu azad etmiş adam həmən gecə. Yəni təsəvvür eləyin, 30 minə vurursan 10 dəfəyə. Nə qədər eləyir? 300 min. 300 min. 30 mini vur. Neçəyə? 10-a. Nə qədər eləyir? 300 min eləyir. Yəni kim Qədir gecəsində Yəni, lə iləhə illallah vəhdəhu lə şərikə lə zikrini 100 dəfə etmiş olsa və bu zikri onun axırıncı 10 günə düşmüş olsa, 300 min qul Allah yolunda sədaqə etmiş və yaxud azad etmiş savab qazanır. Düşünə bilirsiniz bunu? Ona görə çalışın, çalışın. Axırıncı 10 günün hər gecəsində xüsusən, hər gecəsində bu zikri deməmiş keçirməyin. Lə iləhə illallah vəhdəhu lə şərikə lə Ləhul mülkü və ləhul hamdu və hu alə kulli şeyin qadir bir sətir duadır. Peyğəmbər s.ə.v. buyurur ki, mən və məndən öncəki peyğəmbərlərin ən xeyirli etdiyi zikir bu dua idi. Peyğəmbər s.ə.v. Arafa günü də, ən mübarək gündə də bu zikri daha çox eləyərdi. Təsəvvür elə, 10 günün içində Qədir gecəsi var mı, yoxdur mu? Mütləq var da, bir gün bilirik ki, 10 axırıncı günün içində var. Sən hər axşam, hər Ramazanın son 10 günündə təsəvvür elə, illa bu zikri desən, 100 dəfə əmin ol yinən ki, sən 300 min Ramazan ayında, həmin Qədir gecəsində
qul azad etmiş kimi savab qazanırsan. Sən bir qul azad etmək üçün milyonlar lazımdır. Milyonlar. Qeyri-müsəlmanların həbsxanasında yatan bir müsəlmanı azad etmək qul azad etməkdir bəli. Düşmən əlində olan bir qulu oradan azad etmək bəli. Qul azad etmək, bir əsri oradan azad etdirmək bir qul azad etməkdir. Siz təsəvvür eləyin, bəlkə də bu dəqiqə bir qulu azad etməyə milyonlarla dollar lazımdır. Elə adamlar var ki, bəlkə də milyonlar da yetmir o qulu azad etmək üçün. Sən zəhmət çəkib sadəcə la ilahe illallah vahdehu la şerike leh, lehul mülkü ve lehul hamdu ve huve ala kulli şeyin qadir zikrini. Yəni ən çox 100 dəfə demək üçün qardaşlar bunu yarım saatdan çox istəyərmi? Yarım saat istəmir. Fərz elə ki, bir saat istəyir. Bir gecədə bir saat eləsən, 10 saat eləyir də, hər gecədə bir saat. 10 saatda, 10 saat sən sadəcə axırıncı 10 günün içində, 10 sutqanın içində 10 saat sən bu zikir eləsən, 300 min insan azad etmiş kimi savab qazanmış olursan. Ona görə çalışaq. Bugünkü bu mübarək gecələrdə, Ramazanın axırıncı 10 günündə bu zikri oyadaq, bu zikri deyək və dilimizi bu zikirlə isladaq. Allah bizə istifadənə nəsib etsin. Amin. Və sallallahu əleyhi və səlləm və barik alə nəbiyyinə Muhammed və alə alihi və sahbi əcməin.